Kəlbəcərə suyunun verilməsi, hərbi və mülki təyinatlı obyektlərin su təchizatı təmin edilir. Əlaqələndirmə kərargahından verilən məlumata görə Kəlbəcər azad olunduqdan sonra rayon mərkəzinin içməli su təchizatı sistemlərinin bərpasına başlanılıb. Rayondakı içməli su mənbəyləri işğal dövründə istifadəyə yararsız vəziyyətə salındığından, qısa müddətdə Zvel və Qaraxaç çaylarının birləşdiyi nöqtədə su qəbul edici qurğular quraşdırılıb və içməli su mənbəyi kimi istifadəsinə başlanılıb. Bərpa işlərindən sonra ərazidəki mürəffə və hərbi obyektlər dayanıqlı içməli su ilə təmin olunub. İndi də Kəlbəçər şəhərinə 28 hərbi və mülki obyekt, 40 ədəd fərdi yaşayış evinə içməli su verilib.